Ramizin getməyi ilə Azərbaycan teatr sənəti çox böyük itkiyə səbəb oldu. Çox böyük itkiyə. Hələ kinosu da, televiziyası da, teatrı da. Ramiz gözəl insan idi, gözəl dost idi, gözəl sənətkar idi. Bu elə bir amansız bir xəstəlik idi ki, artıq biz bilirdik onun. Bu günü biz gözləyirdik. Elə bir 2-3 gün bundan qabaq oğlu Cavidanla dedim, dedi ki, biz artıq psixoloji hazırıq. Neyse, Allah rahmet eylesin. Ramiz Azərbaycan mədəniyyəti, Azərbaycan teatrı, Azərbaycan kinosu üçün doğrudan əvəz olunmaz aktör idi. O mənada ki, bu yaşının elə bir dövrü idi ki, artıq onun yaradıcılığının ən parlaq məqamları idi. Yəni, bura qədər aktör yetişdirmək çox çətindir. Ramiz müəllim, əvvəl onu deyim ki, Allah rəhmət eləsin, ruhu şad olsun. Bizim incə sənətimizə, bizim mədəniyyətimizə, bizim teatrımıza təbii ki, bu böyük bir itkidir. Ramiz müəllimlə mənim xatirələrim çoxdur. Çünki biz bir tamaşada oynamışıq, bir səhnəni bölüşmüşük, bir neçə tamaşada oynamışıq. Ramiz müəllimi haqqında danışanda ilk növbədə onun o güləri siması yada gəlir və onun o səmimi söhbətləri yada gəlir. Teatrımızın bütün deməli yaradıcı heyəti demək olar ki, burada yığışmışıq böyük sənətkarımızı, yüksək səviyyəli insanı biz haqq dünyasına yola salırıq. Səhər tezdən 9 tamamda mən internetdə bu şəkilləri gördükdə gözlərimə inanmadım, amma yazsın oxuyanda ki, Allah rəhmət eləsin, doğrudan da çox məyus oldum ki, çox təəssüflər olsun ki, biz belə böyük sənətkarımızı itirdik. Son vaxtlar sənətkarlarımızı itirə-itirə gedirik. Bunların əvəzi gələcək, gəlməyəcək sual işarəsi. Çünki Ramiz Novruz instruktoru bizim teatra vəsiqə alandan onunla biz çiyin-çiyinə uzun illər bir yerdə çalışdıq, qastrol səfərlərində olduq. Ramizin bir insani keyfiyyətləri, onun yaradıcılığı, sənətə qarşı məhəbbəti, eşqi tükənməzdir. Azərbaycan mədəniyyəti üçün, Azərbaycan teatr sənəti üçün çox böyük bir itkidir. Belə ki, Respublikanın xalq artisti Ramiz qardaşımızın həyatını itirməsi hər birimizin qəlbini incidir. O cümlədən onunla səhnəni bir bölüşən, onunla filmlərə çəkilən, televiziya tamaşaçılarına çəkilən böyük bir itkidir. Ramiz doğrudan da çox böyük yaradıcılıq yolu keçib, tamaşaçıların sevincini qazanıb, xalqın sevincini qazanıb. Bu isə hər bir sənətkara, hər bir artistə müvəffəq olmur. Allah rəhmət eləsin, böyük itkidir Azərbaycan teatrı üçün, Azərbaycan kinosu üçün, Azərbaycan mədəniyyəti üçün. Çox gözəl insan idi, gözəl sənətkar idi. Onu da çox pozitiv, sarabatçıl bir insan. Allah rəhmət eləsin. Xəstəliyini belə gizlədirdi. Onu mən deyə bilmərəm, yenə deyirəm, biz başqa teatrlar çox az-az, çox az-az görüşürük. Allah rəhmət eləsin. Qulaqlarımıza, gözlərimizə inana bilmirik. Son vaxtlar Ramiz müəllim ümumiyyətlə xəstələrindən sonra demək olar ki, hamı ilə əlaqəni kəsmişdi. Neçə dəfə zəng eləmişdim, nömrəsinə zəng çatmamışdı. Amma sonra mesaj gəlir ki, şəbəkəyə qayıdıb, amma heç vaxt geri dönmürdü. Çox təəssüf eləyirəm ki, Ramiz müəllim kimi böyük sənətkarımızı itirdik. Sözləri deyirəm, amma qulaqlarım inanmır dediklərimə. Amma Ramiz müəllim həmişə mənim yadımda zarafat eləyən, gülər üzü ilə qalacaq. Həm oğlu ilə dostam, həm də bizim bir serialda oynamışıq. Şəxsi həyatda da orada tanış olmuşuq. 90 bölüm atam oynamışdı. Bayaq telefonda şəkillərə baxıram. Qucaqlaşmaq şəkillərimiz var, həqiqətən elə bir ata oğlun qucaqlayıb,
Yani ne yaxşı ki tanımışıq, ne yaxşı ki mədəniyyətimizdə, kinomuzda iz qoyubdu, ne yaxşı ustadımız olubdu. Azərbaycan dili dünyanın zəngin dilidir, ama insan həqiqətən bilmir ki, fikir necə çatdırsın. Hayf, yani o yaşda duruşu, karizmatiki, bir de bir xüsusiyyəti vardı. Hamıya şamil etmirəm, istisnalar var. Cavan çıxan aktyorları bəzən yaşlı nəsil aktyorları qınıyır, ay elədi, ay bilədi. Bu insan ancaq dəstək olurdu. Bəlkə də sevilmə səbəblərindən biri də oldu. Allah rəhmət eləsin.
verirler. Fatiha. Ve en son yani o hastalık dönemlerinde sizin size danışan ne diyordu? Hiç vakit ölümü yakın bırakmadı. Ölümü sevindirmedi hiç vakit. Hemşe özünden uzak tuttu. Başını diş tuttu ölümün karşısında. Son nefesine kadar dedi ben sağlıcım hiçbir şey yoktu bende. Uçaklar deyir. Ben çok da pis dedi ki lap lazım gelse sonuncu tamaşası deyir, lazım gelse lap kaliskada çıkıp orada oynayacağım. Senede bu kadar vurgun idi. O fanatikti, sahtir olarak fanatikçesine vurgun idi o sahneye. Tiyatrosunun hayatı yoktu. Mümkün olan şeydi. Hiç yok vardı. Hekimin ciddi təkidlerine bakmayarak şey gelirdi, gelirdi. Biraz öyle bir şeyden çok danıştım. Yok yok, çok danışmadım. Size bir büyük kardeşim, nesiyet eledi ne sen? Ben onunla büyüyem. Ben büyüyem. Vesiyet demek istiyorum. Yok. Ben vesiyet olacağım. Çünkü ölümden uzak kaçırdım. Ölümü kabullenemirdik. Vesiyet demesin. Ama en çok sevdiği bizim bir bazımız oğlu var. Onu çok seviyor. Bağlarını çok seviyordu. Bağlarına bu kadar vurgun adam az az olur. Şu anki güzel de bağları var. Onun hayatını devam ettirirler. Devam ettirecekler inşallah. Yani
Her adama öyle evlat kısmet olmasını arzuluyordum. Ve özünüz teklif edin zahmet olmasa bir daha. Benim adım Maksud'du. Nevruzov. Maksud Nevruzov. Ramiz'in büyük kardeşi. Başına sağ ol. Sağ olasın. Düşman dayağı. Azlarım, yazlarım, sazlarım gedir. Bir-bir ehtibarlı dostlarım gedir. Allah rahmet eylesin, ruhu şad olsun. Ramiz hakkında 40 gün 40 kez'e danıştık da yine azdır. O Azerbaycan medeniyetinin, Azerbaycan ince sanatının, Azerbaycan tiyatrının, Akademik Milli Dram Tiyatrı'nın en büyük aktörlerinden biriydi. O nehenk bir sütun idi. Ramiz Nevruz güzel dost idi, güzel yoldaş idi. Eyni zamanda sanatkar olmakla beraber güzel yazıcı idi. Onun eserleri neçə Azerbaycan tiyatrının sahnesinde tamaşaya koyulub. Akademik Milli Dram Tiyatrı da onun yazdığı eser tamaşaya koyulub. Güzel onun kalemi var idi, güzel ürəyi var idi ve intellektual aktör idi. O aktör ki sahnede düşünür, beyni işleyir, bütün hadiseleri bedeninin plastikasıyla, gözüyle tamaşaçıya verir. Bak bu virtuoz aktör idi. Ona göre Azerbaycan medeniyeti çok büyük bir sənətkarı nitirdi. Azerbaycan tiyatrı, Akademik Milli Dram Tiyatrı çok büyük bir sənətkarı nitirdi. Ruhu şad olsun, yeri behişt olsun, qəbri nurla dolsun. Əzizlərinə Allah səbir versin. Dünyanın işidir, ne inəmək olar? Görünür, həyat belə ona belə bir ömür bəxş elədi. Çox şərəfli yol gəldi, şərəfli də bu dünyanı tərk elədi. Ruhu şad olsun. Thank you.
Hatırelerinden bizimlədir. Həmişə bizimlədir, xalqımızlandır. Ona görə Allah sizə səbir versin. Minnətdarıq sizdən həmişə razıyıq. Sizdən də, dövlətdən də hər tərəfli, hər cür razıyıq. Bilirsiniz ki, Mihriban xanım canı sağ olsun. Əlindən gələn hər şeyi elədi ki, Ramiz müəllimi müalicəsi üçün, sağlamlıq üçün. Yəni, Mihriban xanımın şəxsən nəzarətində gedirdi, bilirsiniz, bütün o müalicələr. Biz hamımız istəyirdik, dua eləyirdik, gözləyirdik ki, belə deyək də, onu itirmək istəmirdik. Xalqımız itirmək istəmirdik, amma həyat qədər nur içində yatsın. Siz də evlad olaraq hər zaman valideyninizin ən yaxşı şəkildə yanında oldunuz. Ona görə nur içində yatın, bundan sonra onun xatirəsi yaşayacaq, xalqımız yaşadacaq, dövlətimiz yaşadacaq. Hər zaman işıqlı xatirəsi xalqımızın qəlbində də olacaq, dövlətimizdə də ən yüksək səviyyədə olacaq. Çünki Ramiz mənim böyük aktyor idi, böyük sənətkar idi, gözəl ziyalı idi, gözəl insan idi. Allah bütün ailənizə səbir versin. Mən minnətdaram sizə, mən bir şey vurğulayım. Bir nəhəng aktyor üçün, bir xalq artisti üçün nə lazım idisə, nə yerində qədərində olmalıydısa, siz dövlət başçısı hamısını elədiniz. Biz sizdən çox razıyıq, ömür boyu da razı qalacaq, minnətdarıq siz. Allah sizi var eləsin. Sağ olun. Çox yaxın idiniz, həqiqətən ata-bala münasibətini çox yaxın idiniz. Sonuncu dəfə danışanda nə demişdi sənə? Göz vurdu, belə göstərdi, dedi, hər şey yaxşı olacaq. Ölüm səbəbi nə idi? Xərçəngdən əziyyət çəkirdim. Ölüm səbəbdən xərçəng qoruldu, yoxsa? Komaya düşdüm. Və ayılmadı biraz. Yəni, xayiş edirəm, çox xayiş edirəm. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Başına sağ olsun. Sağ olun. Onlar sizi bir dəngə zəhmət olunsun. Yüqar mənim. Gələk.